Salamlar. Bugün sizinlə birdən-birə düşən bu isti günlərdə sərinləşdirici, super ləzzətli, həm də asan, hamının axtardığı dondurma reseptləri paylaşırıq. Dondurmaları hazırlamaq üçün bizə meyvələrdən banan və çiyələk lazım olacaq. 3 ədəd bananın qabığını soyub, dilimləyib, nimçələrə düzürük. Dilimlədiyimiz bananları donması üçün soyuducunun dondurucu gözündə 3-4 saat gözlədirik. 250 qram çiyələyin saplaqlarını çıxarıb nimçəyə düzürük və dondurucuya qoyuruq ki, donsun. Donmuş banan və çiyələyi rondoya tökürük, arada qarışdırmaqla eyni cinsli hala gələnə qədər xırdalayırıq. Dondurma hazırdır, servis edib üzərini çiyələklə bəzəyirik. Qalan 1,5 donmuş bananın üzərinə 2 xörək qaşığı kakao əlavə edib, arada qarışdırmaqla eyni cinsli hala gələnə qədər blenderda üyüdürük. Bizə kakao çox tünd acı deyil. Əgər kakao tünd acı olsa, siz onu zövqə görə azalda bilərsiniz. Bugün sizinlə iki fərqli datda orqanik, sütsüz, yumurtasız, qaymaqsız, asan dondurmalar hazırladıq. Belə dondurmalar xüsusən uşaqlar üçün faydalıdır. Onları uşaq yaşından belə təbii dondurmalara alışdırın. Əgər video sizin üçün maraqlı, faydalı olduysa, like etməklə, şərh yazmaqla kanalımıza dəstək ola bilərsiniz. Hələlik!